Bu məndə diplom mövzumdur. Gözlənilməz qonaqla müsahibə. Düzü çox fikirləşdik, bilmirdim necə çəkim, nə neyə, neyin bilmirdim. Onda dem kamera arxasında əmildi otaq yoldaşımdı mənim. İndi bir azdan onun bir dostu gələcək Fransadan. Gəlib də artıq, yəni bir azdan evə gələcək bizə qonaq gələcək. Da o mənim üçün gözlənilməz qonaq olacaq belə düşündüm ki mən də ondan müsabiqə alım. E, Diplom şim hazırayım belə bu şəkildə vermisət təqdim edim. Olağım internet müsabiqəyə başlayırıq. Bu qəsamə ilə çıxıb sarsıqlar. Qardaşlar, əzizlər, mənə qarşıyırsınız?

Mən də səbətə varam. Şəbətə varam. Top. Şəbət. Zə indi mən getdim. Getirəm məcavəli ədəbçilər, arxa keçirəm yervə. Həm sayına başlayıram. Hoş gəlmisən. Sözlə təşəkkür edirəm. Şəbət üçün sağ ol. bir az belə səninlə söhbət eləmək istəyirəm. Yəni əvvəldən də danışmışıq. Xarici təhsil alsan, indi bura istirahət edirikmiz, yayda. Necənsən? Necədir necə 프랑с həyatı? Fransaya həyatı yaxşı gedir, ancaq yol insan-insanı necə yorur, yorur. O bir də o problemdir. Amma hər şey qaydasında, dərslər də olsa suda təslim. Biz oxuyuram Strasbourgda. Yol, yol yoruldudu, həm də şeydir də belə, maraqlı nəsl olur. Nəsə o gəlmək başladı hadisə. Onu danışsam da, danışdığım halda rahat oldu anam. Demək, e, Samojakdan e, Parisdən Charles de Gaulle airportundan getdim e, Atatürk hava limanına. Atatürkdən də mən başqa bir airporta keçmədim, Sabiya göçmədim. Bunun üstündə taksi ilə getmək lazımdır. İş burasıdır ki, mən 10 gündən sonra 10 gündə mən Parisdə olmuşam. İnternet də, anağam yoxdu da. Türkiyədə olan hadsənin heç birinə xəbərim yoxdu. Təsəbbündən gətir o biri. İndi gezi parkı məsələsi mən Türkiyəyə gedib orada olanlar məni başa düşdüm ki, burada nəsə problemlər var, siyasi problemlər var. Nəsə Deməy, caddə taksisində deməy, aeroportu dəyişmək üçün avtobusdan ə getməsan taksi ilə, taksidən də metro ilə getməsan o busu aeroporta. Nəysə taksi ilə cavab belə düşmüşəm, təsəvvür nə gətirdim də. İndi belə də danışıram, e, valiz var əlimdə, 2 dənə belə sunqa, 1 dənə skripka, hər şey bəndə belə gedirəm. Nəysə vaizi də avtobusdan düşdüm, avtobusda da çox adam yox idi. Belə baxıram, taksində mən necə də fólmuşam da İstanbulda. Belə baxıram, küçədə adam yoxdur. Ha bu ki, keçənəm burdan keçəndə məm Milyonlarla insanlar belə gedir, belə gəlir, belə gedir, belə gəlir. Aldım da şəhərdəcaq nə qədər adam var burada. Amma budur bu cinayət adam yoxdur. Yolları da bağlamayıblar ki, mən başa düşmürəm. Yollar bağlamayıblar. Bunların yerə baxırsan deyirəm, "Axı Türkiyə niyə belə çəkilib?" Yerdə e, futbolkalar var, divara azadlıq şarəsi yazıqları, işarələr var da, simvollar var. Onlardan yazıblar. Mənə belə məhəttəl qalmışam ki, görəsən burada nə baş veribdi? Bəlkə işğal olunubdu, nə məsələdir bu? Nəysə Belə yolla gedir. Yolun düz ortasın cadde idi də belə. Əsl əsas küçə küçəli Prospekt. prospektdir. Demək, burada elə böyük bir e, yol var. Eee bundan sağa getməyə yol var, məsəl var. Ancaq bir dənə belə küçə adı yoxdur. Artıq başım böyük çox. Məsəl ür başımı salıb gedirəm metro heç bilmərəm. Adam yoxdur ki, soruşum ki, mən necə gedim bu yolda. Və yol tam yoxdur. Hətta bir də görürəm ki, bas o da minlərlə insan ailələrinə qaçır, qışqırır, qışqırır yeri. Rəcəb Tayverdovun istefadəcə Tayverdovun səfə. Belə şok ki, can ondadı bu. Bilsənmi? Ci necə o gedər ya adam gəlir, çüklədir də. Hə? Süstmə gəlir. Mənim də vaizimi götürüb belə dala qayıtmaq istəyəndə gördüm ki, OBC tərəfində də kiçənin oğlçu başınında poestlər təbliğ nə deyirlər ona? O qollarını tapdı, qoruyucu bir şeydir. A hə, ailələri şubinka da, türkələ job nə deyir, nədir? Yox, yox, ha. Hə. Onu belə vurur, qışqırır, qışqıracaq. Polislər buradan vurur belə. Almaya başladı. İki tərəfdən də gəlirlər. Məndə təbii no, ki də bax. Tam ort, tən no, ortadadır. Ortad or, ortad, biri var gəlir, bir polislərin arxasından gedəsən, ya da mitinqlərin arxasından. Bir də var gəlir, tən ortaya düşəsən. İminin mitinq sadıldı. Məndə xəbərim olmadı, həqiqətən. Polisdə heç kim yoxdur ki, bir danışa biləcəm. Mənə nə var, nə yeyim? Gərgəksin hansının arasında qalsam məni məhv eləyəcəklər də. Ya biri inqilabçılar elə biləcək ki, bəs mən ə, polis agentiyəm, o polislər elə biləcək ki, mən aktivistəm. Hansının ki. arasında? Yox ala heç heç bir şey fikirləşə bilmirəm. A, bir də nə gördüm, polislər bomba atır, qaz bombası. O mənə elə Ayıqdı da onun səsləri mənaət idi. Başımın üstünə gördüm nəsbədə çəkdi. Bir də gördüm ki, ordan külək də üzümə vurur, tüstü yaxınlaşmağa başlayır. O qorxdum ki, o mənə təsir edəsəm pis vəziyyətə düşəcəm. Heç vaxt o qədər neçə illərdir yollarda heç vaxt başıma belə iş gəlməyib. Görün bir də o mağazalar var, bağlayıblar, buraxdılar mağazanın içərindən ayağı çəb elə bax, kütəyə belə baxmaq istəyirlər. Onlar da heç nə görmüblər. Nəsə bu ayazımı götürdüm, dartdım. Onda bir şey fikirləşdim. Ağam mən desəm türksənəsə sorsan deyəcək həş aktivistdir, yığıb dağıdacaqdır. Şə, mən də fransız pasportumu çıxartdım, ayına belə yapışdırmışam belə. Deyirəm ki fransızcadır, türkçə demirəm. Ugh le pau, je suis français. Yəni qapını açın, mən fransızam. Orda bir dənə şişə gəldim, yəni ki mağazanın paltar mağazası idi. Yəni ki mağazanın sahibi filan. Belə baxdı, o içəridə fransızlan belə bir şey dedi. <laughs> a, ya, Yaxşı şey elə onu fikirləşdim. Amma o mənim qurtuluşum olmadı. Qapını açdır içəri sal. Sənlə qıyabi tanışıqdı, yəni belə. Çox olmasa bir neçə aydır. Bilirəm, yəni Fransada təhsil alsan və bilirəm Bakı Dövlət Universitetində oxuyurdun. O zaman da bilirdim səni. Mən o soruşdum ki, yəni nə oldu belə qoydun getdin universitetə. Sentyabr e, Sentyabr ayı iş dərsçünü. Getmişəm dərsə qayıdım. İndi hər tələbə kimi mən də həvəskaram da. İndi getmişəm. Fətsimşavajevmişəm. E, Nadir vallar. Maşaq vaxtlarımız da bu universitetə gedirsə Fətsimşavajev məni. İndi bunlar çox ağır, çox uşaqlaşır. Nəhsə özü belə xoş mahibətlər dedim qoy oldu mən orada yaxşı tanış oldum. Gəlirəm Ge bir az otağı tapa bilmədim. Dərslə dərs də başlayıbdı. Gəlirəm iş dərsi gündən də gəlişmək istəmirəm. İki dərslə də gəlişmək istəmirəm. Nəhsə getdim dekanatlığa. Dekanatlıqda deyirəm ki, bəs bәй. Mən necə tapım otağı? Dərsə iştirak <laughs> Dərsə iştirak edəmək istəyirəm. O da qayıtdı mənə dedi ki, ay hə, sən çox şişsən, şey mən də kasmanaq da olmaq istəyirdim. Yəni onu mənə deyəndən sonra mən orada orada mən necə oturum? Ondan sonra fikirləşdim ki, öyrəndiyim Cənzədə öyrənliyəm fransız dilimi. Təkmilləşdirim, Bakıda olduğum müddətdə bir o da mənə alta kifayət elədi. Yəni maksimum bilsən Bakıda da təvəkkümdə çox boş vaxt qalır da, özün bilirsən. O gedib çayxanalarda vaxt keçirməkdən sər getdim fransızcamı öyrəndim, imtahanlardan da keçdim getdim fransız. Belə Belə elə konkret dedil ki, elə bir dəfə nəsad bir problem yaşadım. Mənim elə dedi. Ondan sonra belə Aynaqova gəldim ki, evet, mən bura atmalıyam, İveyni Fransa getməliyəm. Amma mən Fransa Fransızca öyrəndim. Napoleon haqqında. Napoleon haqqında çox şey öyrəndim. O mənim üçün ideal bir şəxs idi. İndi o vaxtda təbii ki, bu gün o mənim ideal şəxsiyyətimdir. İdeal bir şəxsiyyətimə çevrildi. Dədim ki, 100% mən özümə söz vermişdim ki, gedib oranı görəcəm də. Mən bunu gedib orada burda deyəndə mənə laqlaqlar buyurdu ki, hə sən ara polis var, sən iş fransız adamsan, sən laqlaqlar sənin qabiliyyətin yoxdur istedad istedadın yoxdur ki, istedad, ki gedəsən Fransa. Mən də özümü sübut etməyə çalışdım, hamının gözü qarşısında. Çalışdım, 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 axı da çıxdım getdim Fransaya. Həqiqətən. Yəni düz çox çətin mərhələlərdən keçdim. 3-4 dənə imtahan, dil imtahanı, hüquqa gedirəmse həyət, hüquq haqqımı söhbət edirlər, səfərin yanında çağırırlar. Və çox ağır prosedurlar da təsəvvüründən yoxdur. Ailəmin münasibəti oldu da buna. Necə qarışadılar deməsinim. Ailəmin münasibəti. Ailəmin münasibəti ilk öncə mamam məndəydi ki, yoxsan görə burada nəni yeyəcəksən? 3 dənə universitet yazmışam təsadüfən gətir. 1-ci Strasbourg Universiteti, 2-ci Lyon Universiteti, 3-cü Koşka. Koşka universitetinə yazanda, nomam deyirdi ki, yox buranı yazma, buranı yazma, buranı yazma. Birdən gedirsən ora, ora düşərsən. Papam belə deyim, tuşladı. Qazı verdi belə. Qardaşın da bir tərəfdən, qardaşın da ki, indi internetdə bilirsən, həm bu universitetdə professor idi. O vaxtda oxumağa getmişdi və Almaniyaya. O da istiqamətləndirdi. On məmamamdır, mamam, papamdır, onlarla söhbət elədilər deyici. Bəs Fransadakı tələbəçilik, tələbəçiliyi Azərbaycandakı başdakı tələbəçilikdən daha təhlükəsizdir. Mən də mamam ciddi də bu sözə inandı. Sonra qardaşı indi qalıb da yenə yəni, Almaniyada Hamburqdadır. Da. Sən də o yolun getmək istəyirsən yoxsa sən mən sən yolunu... qayıdacam. On... Çox iş görəcəm. Vətənimə ehtiyacı var. <laughs> Yenəmək istə. Demək, qardaşım düzdür. Belə diplomatiya sahəsi üzrə təhsilə orada başı dövlət universitetinin magistr Xəzərla indi vaxtda Prezident Akademiyasını elədi. Hətta City Chambers University-də oxudu İngiltərədə. Bir müddət orada da işlədi. Amma o birdən-birə ayıldı ki, bəs e, bu yol səpildi. O başlan təhsil sahəsində gəldi Bakıda ofis açdı, təhsil sahəsi üzrə işləməyə başladı. Nə qədər tələbələri göndərdi xaricə, Almaniyaya yani çoxda, Almaniya, Avstriya, Amerika, Avstraliya, yı or ora ora qədər tələbələr gəlmirdi. Özü də hətta ingilis dilini öyrənirdi. Və o özünü bu sahədə tapdı. İndi mən də hüquq oxuyuram. Mən necə onun yoluna gəldim? Mən təhsil sahəsinə gedirəm. Düzdür, mən bu gündəki müxtəlif universitetə qəbul olmuşam. Fransa da mənim istiqamətləndirdiyim uşaqlar gəlib sənədlərini özüm eləmişəm, gəlib universitetə qəbul olublar. Nə gözəl. Amma bu mənim üçün möhtəşəm bir istində. Deyirəm sərdim mən də davam etdirmək istəyirəm də təhsili xaricdə. İstəyirəm biraz sizə təhsildən danışaq dəyən. Ümumi mühazirədə, əgər bir mühazirə sinifində Fransa'da 9 yaşdan aşağı uşaq varsa, o mühazirə keçirilmir. O mühazirə keçir. Amma səhər də deyim, mühazirələrdə də oturmuşam, görmüşəm. Mühazirədir, bu heyəl hələ saray boyda biriz aldırıb təsəvvür edirəm də. -hə. Böyük bir şeydir. Hüquq toxyan bütün tərəflər o auditoriyada görüşür. Kantenin başından, müəllim orada dərs ders deyəndə həm mühazirədir. Çax-çax-çax uşaqlar şak, şak, yazır. Belə baxsa mən ona gedəndə evə deyirəm dil bilməklə yanaşı o dilin yazılı stilini də bilmək, necə yazmaq lazımdır. Mən ora gedəndə depressiyaya düşmüşdüm. Müəllim deyir, mən maşa düşmürəm, uşaq ağlayır, uşaq çaşır, yəcüdə. Desən ola bunlarla. Burada sizdə nə tərb? Stilim budur. Burada sizdə nə tərb? Məsələn, bizim mühazirə 90 dəqiqə olur. Sizdə nə tərb? Sizdə də 90 dəqiqə, belə 45-45 bölür -45 deməkdir. Nəsad olur. O o olur 1 saat. 1 saatı daşırsınız. Amma biz baxın, bir dənə şey var orada. O deməkətəcənin bütün Azərbaycan təhsil sistemində problem var. Bax, orada imtahanlar problemi. Niyə? Mən heç vaxt onu dəstəkləmamışam. Siz necədir? Bir gündə, əgər semestr imtahanısa, görək əsasın, ən əsas imtahana gəlsənsə, 3 nəfərin 5 dəqiqə tərəfi ilə imtahanlara girsən, təsəvvürünə gətir. 3 saatlıq. 9 saat elə bir günə imtahanı olursan həkim də var. Və təsabında gətir bizə iqtisadiyyat da var da. Orda hüquqda iqtisadiyyat dərsləri çıxdılar. Bir dəfə olmuşdu iqtisadiyyatı götürüb papaxlara saldılar. İqtisadiyyat da var, riyaziyyat var da, özünüz bilirsiniz. Məsələlər məsələ, qoyurlar. Məsələ, məsələ. Yaxşı, mən hüquq ə, cinayət mənəzələsi üzərində işlədim. Bu mənim yorubdur. Sonra hüququ tarixi keçdim. Onu da işlədim. Üşə Bitmişə. mən bitmişəm də mərhub olmuşam. İqtisadiyyatı da çatdırıb babamın qoydular, payladılar. Mən ortodoji özümü hiss eləmirəm də. Mən belə yox istəmirəm. Fransızlar məktəb bağçalarından elə öcaqda imtahanlaşa içürsə. O çox yorucu bir şeydir də, çox çox təşəkkür bir şeydir. Amma başı da öləzdə elədir ki, gündə bir, həftədə bir dəfə bir imtahan versən cavab tutar. Dincələşməyə gör təşəkkürəmirəm. Yəni Cross of the Sands page planlandı nə oldu? Ə Birdən də yox Amokovskada başıma bir şey gəlmişdi. O da insan e, bir gün gecə deyib otumuşam qış vaxtı da. Mən də e, qaldığım ev oteldə idi, otellər qalırdım. Amma düz yatağa namasağın halı olmamışdı. Oteldə də çox az adam var. 2-4 nəfər qaldıdı qış vaxtı olduğumuz üçün, sezon deyildi ona görə. Bir gün e, mənim kimsə gördü, işığım yandı. Qapı döyüdü. İtarə e, girdi bir dənə şiş vaxt üzünə. Oların mənə də girim. Üzünə baxsa hündür boy keçər. Üzünə baxanda fransızca danışan məsciddə biri şəhər adı. Mən də deyincə e, nə isəsən, deyincə bir anda susdu. Mən də masam vardı. Masanın qarşısına keçəndə qabaqda oğlan çox o mənə söhbət eləyə başladı. Babanı gəlməyən. Sonra ki babam deyir. Mən siyazi vaxt. Qayıtdım mən ona soruşdu ki, bəs sən haralısan? Dem Azərbaycanlı. Mənə deyir ki, bəs mən Azərbaycanlıyam dəyə vurur. Deyə yox danışmır lan. Ustazın sinədə mən öz kitabım var belə ildisin oyunu da. O onu götürdü, ha, bu sanıç kitabını alıb hamı ilə başladı onu oxumaqdan. Mən görürəm ki, o oxuyub cümlələri e, siz Rus Azərbaycan dilində necə bu? Hər ifadə etmişini, təsir qığıldıya, qığıldıya səsləyir. Hes Azərbaycan dilə əlaqəsi yoxdur da. Məsələn, mənə dedi ki, bəs e, bu kitabı mənə ver, boy mənə dursun, məsələn, başlaq belələ əsə o kitabı götürdüm, bir-ikidən də siqaret çəkdiyim çıxdı getdi. Mən məhdudna idi dedim bir də məsələ sorğuladım. O məni aldı söyələkdi. Karim, Boaza, adı belədir. Belədir. O çıxıb gedən kimi, ana maşını götürdü, Google-a yazım şansı buladım. Yeminə o kişinin şəklini tapdım da vallaha. O kişinin şəklini tapdım və bəs mən bu mədə məlum oldu ki, o məvcut qaçaqçılığına görə məhəllədə üç ilin çıxarılsa yatır. İsrar e, at xaladan çıxandan sonra zoracılıqla məşğul olub. Bəzi bir biz, yəni biz ya hadisələr baş verdi. Ağır bir sız po manyaq və ona görə bu maxfal xətanaya qoyublar. Nə qədər oldu yatdı. Gəl, qoşq açıbdı bilmirəm nəyə gəltdi forsta. Yəni, Yaxşı qıtarmısan. Nəsə yox, məndən necə qurtardım? O demişdi ki, qaydadı. Bu uş məndə həcə yapmışdı ki, qayıtsa nə olacaqlar. Nə sonraki günə düşdüm. Mən yəqin mə adi bir adamdım, belə baxsam. Nəsə düşdüm aşağı. Dedim ki, bəs bura necə oteldir? Hər kəs içəri salırsız. Bu kimdir? Deyir, "O bu iki gündən qabaq çar bura." Dedim, "Arı, bu otelə qalır adam. Prosu otağından çox çıxmır." Mən də dedim ki, bəs bu adam gecə vaxtı mənim evimə gilibdir. Mən də qorxmadan heçsə demədim ki, bir ki olma, bir də bir dən bir problemdir. Çox yeyir, hər adamdır. Heçsə demədim ki, girmə olmama, çünki qapaçıqdır. Onda sarsı gün onu oteldən çıxartdılar. Beləcə amma bir dənə problem var idi ki, Ə e, evdə oturmuşdum. Universitetdən e, evə qayıtdım. Gördüm ki, mənim e, kitabım belə qapının ağzına beləsinə qoyulubdu. Kitabım qapının ağzında qoyulubdu gedib. Üzrəyə hesab edirəm. Evdə səncəlilər. Bura. Hər şey burada şeydir düşəldim. Doa çıxlama, yəni təbiimə də. Mən mətnə qoyaq. Bu necə müsahibədir elə məndə burada bayaqdan qışqıraq qışqıraq maşınam. Otursam, əcə mi gedəcək bu video? Abi, bu mən diplomum deyil. Yəni bu ən son axırıncı yerdir da, bu son levellidir. Bunu verəcəm, qəbul etsələr, inanıram ki, qəbul eləyəcəklər. Mən on da ondan da sora... buradan öhdələrinə xahiş edirəm, məni eşitsinlər. <laughs> <laughs> Cavab müəllimlər. Xahiş edirəm, Ayxan'ın diplom işinə yardım edin. <gülüyor> <gülüyor> Sağ olun düz. Ümidiyelim sen sözü yere salmazlar. <laughs> a little song I wrote, you might want to sing it note for note, don't worry, be happy, in every life we have some trouble, when you worry you make it double, don't worry, be happy, don't worry, be happy now. Ooh. Don't worry, be happy. Don't worry, be happy.